Tamaşaçılar, bizim mahnı və rəqs ansamblının solisti Nigar Hüseynova çox gözəl ifası ilə verilişimizə bir əhval verdi. Bugün biz rəqslərimiz barəsində, bizim gözəl rəqslərimiz barəsində söhbət edəcəyik. Hər bir xalqın milli xalq rəqsləri müxtəlifdir, amma onları birləşdirən bir cəhət var. O tarixin və ruhun yaşatmasıdır, içində o tarixin ruhun olmasıdır. Bəli, xalq rəqsi bizim milli sərvətimizdir və ən qədim sənətlərdən, ən qədim sənət növlərindən biridir. Bəzən elə olur ki, hətta biz dilimizlə deyə bilmədiyimizi bədənimizlə deyə bilirik. Bəli, bədən dilimizlə deyirik, amma tariximizi və ruhumuzu yaşadan ansamblarımız haqqında. Bu rəqsləri yaşadan sənətkarlar bugün bizimlədirlər. Bol-bol danışacaq. Alqışlarınız gəlsin, əziz tamaşaçılar. Respublikanın xalq artisti, xoreograf, baletmeyster, şöhrət ordenli bizim sevimlimiz Roza Cəlilova. Respublikanın əməkdar artisti Gülməmməd Şahverdiyev. Respublikanın xalq artisti Cəmilə Bayramova. Respublikanın xalq artisti Yusif Qasımov.
Respublikanın xalq artisti Təranə Muradova. Və Respublikanın xalq artisti Eldar Mənsurov. Xoş gəlmişsiniz, bir daha sizi salamlayırıq. Bugün gözəl rəqslərimiz, ruhumuz, tariximiz barəsində söhbət edəcək, əlbəttə. Roza xanım, sizlə başlamaq istərdik biz. Siz bir söhbətinizdə demişdiniz ki, yaşın heç bir fərqi yoxdur. İstəyir 90 olsun, 100 olsun, sənəti, rəqsi sevirsənsə, o həmişə yaşayacaq, elədirmi? Sizin sözünüzə qüvvət. Düz 89 yaşında girdim ansamblə, 2 dənə rəqs qurdum. Yaşım nə fərqi var? Bravo! Bravo! İndi də Allah qoysa, hamını çağırıram. Qonaq, 90 ilim keçəcək. Cəmilə xanıma demişəm, bir dənə yadigər qoyacam 90 yaşımda. Rəqs, yaşın nə fərqi var? Sənəki ki, sevdim, ona məftun oldun, zəhmətini əsirgəmədin, bilginən ki, yaşın daxısı yoxdur. Heç bir fərqi, düz deyirsiniz, tamamilə doğrudur. Sizin... Deyək də belə rəqsə gəlməyiniz, amma opera və baletdən yəni siz milli rəqslərimizə, mahnı və rəqs ansambuluna gəlmişsiniz. O keçid necə oldu? Bax, ondan istəyirəm. İcazə versiniz, deyərəm ki, kəlmənə. Mən, bizim ailəmiz ziyalı ailə idi. O vaxtlar 37-ci ildə ana, ata uşaqlarını vermirdi baletə, rəqsə. Mənim atam ziyalı olduğuna görə öz əlində apardı məni xoreografi məktəbinə. İnanınız, o vaxtlar... Tək Azərbaycan qızları var. 4 qız var idi. Qəmər Almazada, Ali Azizovna, Adeli Almazada, bir də Tamar Aliyeva, məşhur xudoşnikin həyat yoldaşı. İnanırsın ki, hamısı əcnəbilər. Mən onu qabul edəndə, inanırsın, sevinirdilər ki, bir Azərbaycan qızı da gəldi. 39-cu ildə mənə göndərdilər Sisayizm Parad Moskvaya. Orada da getdim, elə Uşirişin üzrünə. Elə oldu ki, müharibə oldu ikinci... Dünya müharibəsi, demək, aclıq oldu. Hamı dərsi puladı, mən tullamadım. Çünki atamın yadı gəldi. Atam 42-ci ildə müharibədə vətən yolunda tələf oldu, amma mən məktəbə gəldim. Demək istəyirəm ki, qutardım 39-cu ildə, 49-cu ildə baleti. Məni göndərdilər operaya. Amma 13 yaşında Azərbaycan rəqsini festivalında solist oldum. O, mənim fikrimdə qaldı ki, mən gərək balet yox, Azərbaycan xalqının milli rəqsinin sənətkarı olum. Elə də oldu. Demək, 40-cı illərdə iki operada oynayandan sonra çox heyv kitabımı gətirmərdi, o hamısı yazılıb. Mərkəzi komitənin katibi, demək, yadına çıxmır adı, o dedi ki, eşitmişəm, sən operadan qaçmaq istəyirsən, dedim, qaçacaqam. Ya qaçacaqam, ya da girməliyəm, Üzeyir bəyin yaratdığı mahnı və rəqs ansam. Elə də oldu. Gəldim, çox çətinliklə mənə icazə verdilər. Gördülər, yox. Mən tullamaq istəyirəm, bir dənə rəqsə görə dedilər, yox, gedəcək. 48-ci ilə girdim mahnı və rəqs ansama. Cəmilə xanım, indi bu saat rəhbərdə orada. Üzeyir bəyin mahnı və rəqs ansama. İnanırsa necə qızlar vardı, durna boyda, hamısı Azəri. Pis olmadı. Gələn kimi heç bir il keçmədi, mənə göndərdilər xaricə. Üçüncü Ümumi Dünya Festivalına. Nə demək istəyirəm? Demək, havayı yerəm, onu seçməmişəm. Xalqın ən sevdiyi, ən zəngin, ən zərif, milli Azərbaycanın incilərinə olan milli xalq rəqsi. Milli rəqsi. Bu milli xalq rəqsini yaşadanlardan, yəni indi adlarını çəkəndə mütləq Əlbaba Abdullayevın adı mütləq çəkilir. Və mən istərdim ki, bir təsvirlərimiz var. Rozi xam, onun filmlərdə, neçə filmə axı o rəqs quruluşu verib? O olmasın, bu olsun, Aşım Alalan, Əhməd Hardadır, məşhur o üzümlərlə olan o rəqs, hər kəs ona ifadə, üzümçülər rəqsi, bəli, onun hamısının quruluşu verən bizim sənətkarımızdır. Mən istərdim indi onun özünün ifa etdiyi, həm də o filmlərdən fraqmentlərimiz var, onu izləyək, sonra söhbətimizi davam edək.
Əli Baba müəllim həm gözəl səsi vardı, həm də gözəl oynayırdı. Bildiyim qədər radioda hətta onun var, ifası, var, bir var, neçə var. İfası da var, lentə yazılar. Muleyli var, bir dənə sən var, yaylığım var. Elə Əli Baba müəllimlə o getdi. Çox təsirlər olsun. Onun tərəf müqalibi vardı, indi bilməm, danışarsız o Tutu xanım Həmidova. Təsvirlərdə biz hətta bizim səhnənin gözəl aktrisamız Leyla Bədirbəlini də görürük, yəni onların ikisinin ifasıdır. Bax, indi oynadı Leyla Bədirbəli idi. Oynuyordu Əli Baba müəllimlə. İnanırsınız ki, Tutunun gözəlliyi özgə şey idi. Bu, Əli Babanın tərəfi müqabili idi. 5 dənə rəqsləri vardı, inanırsınız ki, televizor yoxdur. Amma cəmaat aşırdı. Nə üçün? Tutunun da səsi vardı Əli Babanda. Demək, Əli Baba hər tərəfli, həm oxuyanıdır, həm də oynayanıdır. Mən Yusuf müəllimə müraciət eləmək istəyirdim. Yusuf müəllim, sizə nəsib oldu da, deyəsən, müəlliminiz oldu, ya gördünüz, ya necə? Belə oldu ki, 1965-66-cı illərdə mən Böyağı müəllimin, mənim müəllimin yanında rəqsinə məşğul olurdum. Respublikada müsabiqə keçirdirdilər, rəqs müsabiqəsi və mən də ona qatıldım. 2 il ardıcıl mən o müsabiqənin qalibi oldum. Sonra Əli Baba müəllim məni gördü, 67-ci ildə Moskvada beynəlxalq müsabiqə keçirdirdilər. Dedi ki, mən sənin üçün rəqs quracağam, sən orada iştirak eləyəsən. Orada da oldu ki, Əli Baba müəllim mənim qurduğu rəqsinə mən orada birinci yeri götürdüm. Oradan gələndən sonra Əli Baba müəllim mənə dedi ki, mən səni çağırıb, Əli Baba müəllim o vaxtı səhhətinə görə mahnı və rəqs ansamblından çıxmışdı. Dedi ki, məni dəvət eləyiblər təzədən, gələn kimi ora mən səni çağıracağım ora. Belə oldu ki, Əli Baba müəllim gəldi və məni çağırdı ora. Doğrudan da peşəkar sənətdə Əli Baba müəllim təbii ki, mənim müəllimim olubdur. Çünki biz ondan çox şey öyrənmişik. Çünki Əli Baba müəllim, demək, rəqs sənətinin aparıcı qüvvələrindən biri idi, yaradıcısından biri idi. Yəni, onun quruluş verdiyi rəqslər doğrudan da biri-birindən çox gözəl idi və biri-birindən seçilirdi. Təbii ki, biz də onun yanında böyüyən gənc rəqqaslar da təbii ki, onun gördüyü işlərdən bəhrələnirdik. Yəni, onun quruluş verdiyi rəqsləri biz hamımız yadımızda əzbərləyirdik. Yəni, onun rəqs quruluşu belə idi ki, o rəhmətli çox cavan imiş. Onda saça ağappaq idi. Mən deyirdim, onun yaşı görəsən çoxdur. Ancaq siz deməyiniz, onun 45 yaşı var imiş o vaxtı. Yəni, o otururdu, yəni, Roz xanım da bilir də, Kazbek çəkərdi həmməşə. O Kazbek qutusunun arxasında rəqsin resumkalarını, şəkillərini çəkərdi, rəqsə quruluş verərdi. Sonra xoşuna gəlmirdi, üstündən xət çəkib atırdı, bir qıraq atırdı. Bəzi, məsəl üçün, rəqqaslar vardı, o karopkanı götürürdülər, sonra yer özləri öz fəaliyyətdə rəqslər qururdular. Yəni, yəni o, mümkün olurdu mu ki, o bəli, cizgilərdə? Yəni, olduqca çox istedadlı insan idi. Yəni, onunla işləmək çox olduqca maraqlı idi. Eldar müəllim artıq həmin o ansamblda fortepianoda çalırdı, yəni orada muzikalini rukavadit edirdi. Burada iştirak eləyənlərin çoxsu həmin Dövlət Rəqs Ansamblında salislər olmuşsunuz da, amma o ansamblın yaradıcılarının biri Əli Baba müəllim özü olub. Bəli, Xumar xanım Zülfüqarova, Əli Baba müəllim, sonra Leyva xanım Vikilova işləyib Dövlət Rəqs Ansamblı. Sonra indiyə qədər bizim tanımış, hörmətli Afaq xanım Məlikova, Bədir Əkbərdi. Və mən gələndə uca daha da cavan nəsil idi. Eldar müəllim işləmirdi o vaxtı uca, amma musiqilər yazırdı çox. Dövlət Rəqs Ansamblının proqramında bilirsiniz ki, Eldar Mansurovun indiyə qədər rəqsləri dünyada alqışlanır. Və bizim çox böyük məktəbimiz var, rəqs məktəbimiz. Böyük bir tanımış ustalar, tanımış müəllimlər orada dərs verirdilər. SSR-də tanımış o vaxtı. Qafqazda yeganə bir akademiyadır. Bizim üçün çox xoşdur ki, indi bu akademiyada gələcək nəsil ətraflı rəqsin tarixini, rəqsin mədəniyyətini, rəqsin quruluşunu, cizgilərini öyrənirlər və bu bizim akademiyamız məktəbdə var, kollecdə var, bakalavr var, magistratura, doktorantura. Yeni proqramlar yazılır, yeni kitablar buraxılır. Tərəni xanım, siz bax çox gözəl danışırsınız, məktəbdən danışdınız. Bu söhbəti bizim davamlı edirik. Amma yeri düşmüşkən mən istərdim ki, o gözəl məktəbin nümayəndəsi olan o Roza xanımın bizdə rəqsi var. İstərdi ki, onu bir tamaşa eləyək Roza xanımın rəqsinə. Sonra söhbətimizi davam edək.
olan, bravo. 60 yaşında oynamağım bak. Özüm onu... de inanmıram ki o 60 yaşında necə oynamışam. Gör necədir, mən onun yanına sonra Əminə xanım, Allah ona rəhmət eləsin. Dedi ki, Rozi, bugün tərəkəmə özgə tərəkəmə idi. Ama bəs gözəldim. Bu gün də könlünüzdə keçir elə oynamaq. Məni, əgər Allah təala qüvvə versə keçərəm. Amma oturan yerdə oynayarım. Cəmilə xanım, yaxşı rəqqas olmaq üçün ən vacib nə lazımdır? Ən vacib? Ən yaxşı çalışmaq. Çünki çalışmasan rəqs alınmayacaq. Biz tər tökürük. Biz hər gün məşq eləyirik ki, nəsə yaxşı alınsın hərəkətlərimiz. Onu, o hərəkətləri hər gün işlədirik ki, gözəl alınsın rəqs. Çünki biz işləməsək, formada olmasaq, rəqs də alınmayaq. Deyirəm, bu Azərbaycan rəqs musiqilərində nə qədər güc, ahəng varsa... Bəhlər, o tərəkəməni eşidəndə az qaldım, duram mən də süzəm. Biraz əvvəl Roza xanım da deyirdi ki, bu ifa etdiyim rəqs köhnədir, amma köhnə təzənin rəqsinin heç bir fərqi yoxdur. Onu da siz də razılaşdınız, Cəmilə xanım, onu da dediniz. Amma yaxşı rəqqas olmaq üçün, bax, ən vacib şərt nədir? Yaxşı rəqqas üçün olmaq üçün lazımdır işləmək hər gün. Hər gün sən formada olmalısan. Bizdə məşq edir, o biz trenaj deyir, onu trenajı mütləq eləməlisin. Çünki trenajsız forma olmaz. Hər gündə işləyirsən, inkişaf edirsən, böyüyürsən rəqsin içində. Onsuz doğrudan olmaz. Hamısı rəqqaslardır da burada. Ən azı nə qədər vaxt tələb olunur, neçə saat? Bir o deyir, sizə işləyirik, tər tökürük, neçə saat başlayır? Mən açıq sizə deyim ki, mən rəqs quranda, mən özüm qururam, öz başımda, öz beynimdə, evdə gəlirəm ansambli. Yığıram salona, zala, inanırsınız, olur ki, bir saatin içində bir dənə rəqsi qura bilərəm. Çünki mən hazır gəlirəm. Olur ki, baletmeysterlər gəlirlər, bizdə vardı, gəlmişdilər, işləyirdilər. Bir rəqsi iki aya qururdular. O da var. O da var. Gülməmməd müəllim, yəqin ki, hal-hazırda həm də ifa eləyən rəqqaslardansınız da. Bax, siz məsələn nə qədər vaxt sərf eləyirsiniz bir rəqs üçün deyək? Bizdə rəqs zamanı məşq başlayır Cəmilə xanımın qeyd etdiyi kimi. Trenajdan 1-2 saat, yəni insan rəqqas birinci qızışmalıdır, bədəni onu tələb eləməlidir, hazırlı olmalıdır rəqsə və proqram da harasa bir 4-5 saat ərzində məşqlər davam edir, gün ərzində harasa 6-7 saata yaxın gəlir çıxır. Bir də hamınızın maşallah qəddi qamətiniz necə deyərlər, belə qocalana qədər yaxşı olur. Siz yəni yeməkdə, içməkdə özünüzə nəsə sərhət qoyursunuz, incə sənət naminə. Biz əlbəttə ki, sənətimizi sevirik. İlk öncə sənəti sevmək lazımdır ki, o sənət, sənət yolunda nə isə nail olasan. Mən şəxsən qoymuram yemək barəsində heç bir şey. Yalnız o məşqlər ki, davam edir hər gün, stabil olaraq məşqlər davam edir. O, özü məşqlər insanı o cür gümrah saxlayır, bədənini formada saxlayır. Daim işləmək lazımdır. Eldar müəllim, sizin üçün musiqini yazanlardandır da Eldar müəllim. Amma biraz əvvəl söylədiniz ki, 72-ci ildə də mən Dövlət Rəqs Ansamblında fəaliyyətimə başlamışdım. 72-ci ildən əvvəldə də mən bir bazı məktəbdə oxuyanda dərnək vardı bizdə orada. Deməli, uşaqlıqda valideynlər mənə nə dərnək olurdu, yazırdılar orada. Anam gəldi ki, rəqs qrupu vardı, gedmişdəm, oyla da məşğul olmuşam. Futbol vardı, futbolla məşğul olmuşam, belə. Amma mənim 72-ci ildə bəri oldu ki, mənim bir yaxın qovumum var, işləyirdi həmin bu Dövlət Rəqs Ansamblında. Xumar Zülfüqarov idi o vaxtı oranın rəhbəri. Bəri oldu ki, mənə çağırdı ki, məsələdər təzədən ansambl yığılıb, biz bura piyanoçu lazımdır. Mən də Asaf Zeynalını təzə qutarmışdım. Dedim, gəlim də. Gəldim hələ bura, gördüm ki, maşallah, qızdı oğlan, hamısı yığılı, adam çoxdur bir də. Sən bunların məşqlərində, mən əsasən qızlarla məşq edirdim, mən piyanist idim, oğlanlar nağrayla məşq edirdilər o trinajorları. Qızlar amma o fransızca sözlər var, tancı batma, mənəb nə batma, bərabər sözlər. Mən bunları çalırdım, bunlar üçün, yəni ki, o ölçülərdə, 4-də 3-ə, 4-də 4-də musiqilər çalırdım. Nə tərdi, gəlib çıxmışam mən rəqs musiqisinə. Bax, açığı deyim, Tərana xanım, bir də ki, bizim Afa xanım, bax, iki də, onlar dostdurlar, mən də onlardan dostlarım. Nə tərsi oldu bir günləri, hansısa bir tədbirdə idi, mənə qayıtlaq, sən bizim üçün yazmaq istəmirsən, dedim, yazmışam da, amma heç nə yazmamışdım, dedim, yazmışam, onu da götür, gəldi də, getdim, evə oturdum, təsdə şey yazdım, götürdüm, gəldim.
O da hələ birinci işimiz oldu. Odlar yurdu rəqsi idi. Onu yazdım. Sonra bəri oldu ki, hər əsdə başladım özünə bir hədiyə eləməyə rəqsdə. Bir dənə də rəqsim var, eləmişəm. Adı Tərana rəqsidir. Yəni Tərana rəqsi. Eldar müəllim, elə yeri düşmüşkən mən istərdim. Hələ Tərana xanım o sizin rəqsinizi, lirik rəqsin ifaçısı, solist o olub və o yazılar var bizdə. Var sizdə. Var bizdə. İstərdim ki, indi birlikdə onu izləyək. Vaxt hiss elədiniz ki, siz artıq peşəkarsınız? Xoreografiya məktəbi bitirəndən sonra mən dövlət rəqs ansamblına gəldim. Dövlət rəqs ansamblında çox solistlər var idi. Tamil xanım Eldarova, Xudayarova Tamilə, Cəmilə xanım, Rubaba Azizova. Çox insanlar kimlər ucə illərlə orada işləyirdilər. Orada çətin idi, çox çətin idi gəlmək. O çox böyük bir professional bir kollektiv idi. Və ora gələndə mən başladım. Biz 3 nəfər, inanınız ki, o vaxtı komissiya var idi. Gəlirdilər intama, otururdular və 30 nəfərdən 3 nəfər seçildi ki, dövlət rəqs ansamblı işləsinlər. 3 nəfərdən biri mən idim və ora gələndə mən başladım bütün proqramı öyrənmək. Orada çox gözəl bir rəqslər, Tofiq Quliyevin rəqsləri, Üzür Qıcıbekovun, Cəngir Cəngirovun, gözəl
gözəl rəqslər, milli xalq rəqslər ifa olunub və mən başladım işləməyə. İşləməyə, amma Afaxam gördü ki, istedadım var və dedi ki, səndən çox gözəl bir solist çıxacaq və birinci ifa olan rəqsim oldu Cəngi Üzeyir Qıcıbekovun Cəngisi. Mən çox baletmeysterlardan işlədim. Bizdə Xoreografiya Akademiyasında əməkdar müəllim Pulun Pagalıoğlu. Xaricdən çox baletmeysterları dəvət elədim ki, Azərbaycanda işləsinlər və mənə dünya rəqsləri qursunlar. Mən sevirdim proqramda İspan, Argentin, Uzbek, Tacik və onlar demək ki, bütün dünyanın rəqslərini ifa elədim. Və ansamblin də proqramda, dövlət ansamblin proqramında Rus, Ukrayna, o vaxtı dövlət rəqs ansamblı Ukraynadan baletmeyster gəlmişdi, Rusiyadan baletmeyster gəlmişdi, Uzbekistandan baletmeysterlər gəlmişdi və zəngin bir proqram var idi. Və 83-cü ildə mən ansamblə qəbul olundum. 86-cı, 85-ci ildə birinci böyük Respublika sarayında, Eydar Aliyev Respublika sarayında birinci mənim solo ifam olub Cəngi və Qarabağ yağısı. Sonra Moskvaya getdik, böyük teatrda iştirak elədik və ikinci səhnəm böyük bir teatr idi. Və bilirsiniz, solist olmaq çox çətindir. Nəyə görə çətindir? Cəmilə xanım düz dedi ki, çox işləmək lazımdır. Amma işləməkdən başqa çox böyük qəlb, ürək, məhəbbət, sevgi olmalıdır. Hər sənətə məhəbbətlə yanaşmasan, istəyirsən, işləyirsən, çox insanlar var ki, işləyir. Amma içərdən gəlməlidir bu. Bu da, bilirsiniz, insanın qəlbindən, insanın sənəti sevmək, sənəti istəmək və tamaşaçıya onu öz məhəbbətini sənətdə göstərmək lazımdır. Tərənin xanım, sizin sözünüzə qüvvət. Mən Yusif müəllimin bir müsahibəsinə oxuyanda orada belə bir fikir ifadə eləmişdi ki, rəqs üçün öl desələr, ölərəm. Yəni, həqiqətən mi bu qədər böyük bir məhəbbət olmalıdır? Əlbəttə, çünki rəqs sənəti həyatda mənə hər şey veribdi. Yəni, ona görə ki, istədiyim arzulara, niyyətlərimə çatmışam. Ona görə də bu sənəti, rəqs sənətini doğrudan da çox sevirəm. Yəni, belə çıxsa ki, özümdən də çox sevirəm. Çünki bu sənəti uşaqlıq vaxtından bu sənətlə məşğul olmuşam. Bir gün də, məsələn, bu sənətlə məşğul olam. Tərənə xanım düz deyir ki, insan gərək qəlbi, ürəyi sənətlə vursun, sənətlə böyüsün. Ürəkdə o istək olmasa, vurğuluq olmasa sənətə, ömründə yaxşı sənətkar ola bilməz insan. Gərək sənəti o qədər sevəsən ki, həm də ki, öz qarşında bir məqsəd qoymalısan. Hansı bir məqsədə çatmaq üçün. Yəni, əgər o məqsəd arzu, istək olmasa, insan tamamilə demək olar ki, yəni, mənasızdır da o insanın yaşayışı, o insanın nə iləsə məşğul olmağı mənasız olar. Ona görə də məqsəd olmalıdır. Bir də o gördüyün işə qarşı böyük məhəbbətin olmalıdır. Bizim müsahibələrimiz var. Sizin əməkdaşlıq etdiyiniz, yəni digər ölkələrin rəqs ansamblının nümayəndələri həm Azərbaycan rəqsi haqqında, həm əməkdaşlıqları barəsində öz fikirlərini söyləyiblər. İndi Gürcüstanın Dato Akitaşvilinin müsahibəsini təqdim etmək istəyirik. Знаю, у Каладитинце этого ансамбля и видающаяся танцовщица этого ансамбля Тарана Мурадова. Она танцовщица мирового масштаба. Я вам открою секрет, что в прошлом году в Грузии учредили награду «Избранник народа». И три человека получили эту награду. Это наш католикос Нани Брегвадзе. И передали эту награду Тарану Мурадову за дружбу между грузинским и азербайджанским народом. Мы с ним очень дружим. Я очень рад, что я часто бываю в Азербайджане. И мы с ней будем делать огромный проект «Танцы Грузии и Азербайджана». Вместе совместимы. Грузины будут танцевать азербайджанские танцы, азербайджанские грузинские танцы. Я вас очень люблю, ваш народ. И я еще раз повторю, что я счастливый человек, что я сдружусь с этим ансамблем.
Mən Roza xanım, sizə müraciət eləmək istəyirdim ki, sizin məşhur o Bengal rəqsi var idi da, siz o vaxtlar hətta o qədər ruhlandırmışdınız ki, rəssamlarımızı da belə sizin portretinizi çəkmişdilər. Dilliyi keçdi, Biyağa Mirzazadanı o çəkmişdi. Muzeydə də qalır. Siz bunda yox. Bilirsiniz, nə deyim sizə? Yəni, mən onu xaricdə örgənmişim. Bəzilər kaseti götürürlər, baxırlar, örgən, elə deyil. Sənətkardan. O insan ki, sənətkardan örgənir, o sənətdir. Bir də, yadınızdan üçün, istedad ayrı şeydir. İstedad, zəhmət, məhəbbət insanı eləyir, rəqqasə, ya oxuyan, ya falan. Bu ayrı şeydir. Bəs müəllimlərdən kim yadınızda qalıb? Birinci müəllimlər, əsas müəllim kimi sayarsınız? Baletdə desəm, İrim Mikhailçenko, Kagarlinskaya, Tatyana Aleksandrovna müəllimələrimiz var. O müəllimələrdən heç yoxdur. Olan əlindən keçmişəm. Mənim çox səfərlərim Moskva xəttinə olub. Azərbaycandan yoxdur. Mən Əminə xanımı çox istəyirəm. Mən onu görüb gəlmişəm. Bir dəfə Əminə xanım mənə gör nə dedi? Rozik, mənim yerimi tutdun, dedim deyən. Mən sənin yerini tutmadım. Öz yerimi tutmadım, amma səni gördüm, gəldim. Səni sevdim, gəldim. Sənin rəqsini sevdim, gəldim. Dedi, öptü məni qucaq, dedi, nə gözəl söz. Dedim, bəli, sənin o sənətin xeyrxalq məni Roza elədi. İndi nə deməyiz? Çox səfərlərim olur. Hamısı Moskvanın yolundan. Oturduğumuz ev hər ay telegrama gəldi. Roza, xaricə, Efiopi, Amerika. Demək istəmirəm, dəsən, o vaxt çox çətirdi xaricə getmək. Elə oldu ki, mən orada Bengal örgənim. O Bengalla mən demək olar ikinci cəmaatın sevgisinə məşhur oldu. Sizin o dövrdə başqa hansı sənətkarları xatırlayırsınız, yadınızdan çıxmır? O dövrdə bizdə Amir və Şəfiqə bir rəqqası vardı. Mən Əminə deyirdim, Əminə incinmə məndən. Mən sənə baxmıram, mən Şəfiqəyə baxıram. Belə dünyə, onda qamət əllər uzun. Mimika, bilirsiniz, çox acınacaqlı haldır ki, bizim Azərbaycan əllər çiyinə qalxmamalıdır, deyən yoxdur. Bax, elə belədir. Bəx, qız oynadı turacını. Qəşəkdir. Turacı süzməlidir. Hani bizim süzmələrimiz? Bir də sizə deyim ki, biz bəstəkarların yazdığı rəqslərlə oynuyorduq. Görmüşəm, Zılman Salaxı, Üzeyir bəy ona havalə elədi. Bundan sonra gəldi Səyid Rüstamov, Cahangir Cahangirov, Vasif Adıgözəlov, çox-çox yanından çıxıb. 7-8 dənə bəstəkarlar, suitalar yazırdılar. Ələtdən, bələtdən yoxdur. Üçbadan bir qoz yoxdur. Cahangir Cahangirov İran payması yazdı. İnanırsa, rəqs 4 sədəndir. Quruluşçu xoreoqraflar kimlərdir? Əli Baba Abdullayev. İləli Çarbatov. Dövlət rəqs ansamblının salislərindən biri Rəna İbrahimova hal-hazırda Moskvada yaşayan sizin həmkarınızdır və onun da fikirləri var. İstərdim ki, indi birlikdə onu dinləyək. Я очень-очень счастлива, очень горжусь тем, что я азербайджанка, очень горжусь, что и здесь, в Москве, я продолжаю преподавать азербайджанские танцы. Еще с хореографического училища, вот после наших уроков с Марханум Зульфугаровой, Алара Метагасен, она была прекрасный педагог, прекрасный, которая вот именно привила вот эту любовь, вот это, понимаете, там уроки шли на таком, мы тогда еще до конца этого не понимали. Сейчас уже, когда я сама стала преподавать, вы знаете, я вот использую многие ее вот как термины, многие ее движения я использую, объясняю, потому что очень легко и доступно она объясняла, насколько наш танец нежный, воздушный, красивый. Вот смотрит на наш танец, даже вот я обращаю внимание, Дагестан или же там Северный Кавказ, они говорят, у вас танцы, они приходят, учатся нашим танцам. У нас работает все тело, глаза, руки, корпус. Если чисто Северный Кавказ там идет, да, там больше грация, все это прекрасно. Но у нас работает все тело, весь корпус работает. И вот они приходят учиться, говорят, что нам очень нравятся ваши костюмы, потому что у нас тоже много орнаментов интересных, много яркости много в костюмах. Мне кажется, азербайджанский танец невозможно не любить. Я очень рада, что я азербайджанка и танцую азербайджанские танцы. И тут учу даже и Северный Кавказ, тоже нашим танцам. Они очень-очень всем нравятся.
kifayət qədər bizim rəqs ansamblarımız var. Cəmilə xanım, mən sizə müraciət eləmək istəyirdim ki, ümumiyyətlə, hər bir ansamblın özünün öz dəsti xətti varmı? Yoxsa elə bütün ansamblar o milli rəqsimizi necə lazımdırsa elə də təqdim eləyirlər? Yox, yox, hər ansamblın öz xətti var. Dövlət rəqs ansamblı mən özüm işləmişəm, onu 7 il orada da əməkdar artist orada almışam. Orada imkan var bütün dünyanın rəqslərini oynamaq, rus də, ispan də bütün. Amma bizdə sırf mahnı və rəqs ansamblı biz etnik kültür saxlayırıq. Orada ancaq milli rəqslər mahnının sadaların altındadır. Ona görə biz ancaq saxlayırıq o keçmiş rəqsləri çalışırıq. Amma mən ora gələndə, mənə təklif eləyəndə balet meyster olmağa, mənə dedilər ki, bu proqram çox işlədib, çox oynalınıb, siz biraz müasir rəqsləri də qorun. Ona görə indi bəlkə kimsə narazıdır ki, mən gəlmişəm ora, biraz müasir rəqslər qururam. Çünki mənə də belə dedilər ki, sən qurmalısan biraz müasir rəqslər, biraz proqram değişilməlidir. Amma biz saxlayırıq, qoruyuruq ki, bizə milli rəqslər olsun. Ali Babanın müəllimin rəqsləri çox qoruyuqsa, bizə bulaq başında, Azərbaycan süitasında hamısını qoruyuruq. Ona baxmayaraq, mənim də rəqslərim gedir. İndi hal-hazırda bu proqramda mənim rəqslərim gedir. Sizin ifanızda turacı rəqsi var bizdə. Mən istərdim ki, indi biz onu bir izləyək. Ona turacı rəqsini də mən sizə biraz açıqlayım ki, o Əminə xanımın rəqsi idi, o oynayandı. Mən onu görmüşdüm. Amma o rəqsi məni Sevinç Nəsirova göstərdi birinci dəfə. Amma belə alındı ki, o ərə getmək istəyirdi, onu oynamadı. İlk Əminə xanımdan sonra mən ona oynadım bu rəqsi. Amma Sevinç xanım, Sevinç mənə göstərmişdi. Gəlin onu izləyək, baxaq. Sənə sualım var 2 dənə. Bir də yox. Özdə 2 dənə. Bir də sual danışdırmırsan. Birincisi odur ki, ümumiyyətlə xarakterli obrazlar sənə yaxındılar yoxsa qəhrəmanlar? Ümumiyyətlə daha çox qəhrəmanlar mənə yaxındı. Xarakter baxımından qəhrəmanları o obrazları oynamaq daha maraqlıdır insan üçün. Onu yaratmaq, onu tarixdə olduğu kimi göstərmək, yəni
daha çətindir? İkinci sualım da odur ki, milli rəqslərə bu müasir elementləri qatmaq vacibdir. Vacibdir, amma yəni dövrə baxır. Amma ilk yaranış formasını dəyişməmək, itirməmək formasını, yəni ilk yaranış necə yaranıbsa Azərbaycan rəqsi, onu saxlamaqla dəyişmək olar. Hansısa bir baletmeister quruluş verirsə bu gün hansısa rəqsə, orada yeni hərəkəti yeni formada verə bilər, dəyişə bilər. Yəni bu gün çünki zaman onu tələb eləyir. Yeni quruluşlar olmalıdır. Müasirlə ayaqlaşmaq lazımdır. 55 il bundan qabaq Ağçiçək rəqsi qurdum. Orada balet elementlər vardı. Glissat, podubre, amma elə rus demir astarojn elədim ki, deməsələr ki, ehtiyatla yanaşdınız yəni. Nə danışırsınız? Sonra gedir. O indi də gedir. Ona bu saatda sifariş var. Hələ də yaşayır. 3 qız oynayır. Nə demək istəyirəm sizin sözünüzə qoba. Eləmək lazım. Çox. Elə söylədiniz kimi ehtiyatla yanaşmaq lazımdır. Qoruyaraq yanaşmaq. Bilirsiniz, savad ayrı şeydir. O da uçuyurcaq da. Ora hərəkətləri gözəl elətdirir. Onlar oynayırlar, amma çox incəliklər. Yusuf müəllim, siz bir çox ölkələrdə qastrol səfərlərində olmusunuz. Hətta o Şahın dövründə İranda belə, bir çox Avropa ölkələrində. Bax, harda daha çox isti bizim Azərbaycan rəqslərini qəbul edirlər? Ümumiyyətlə, Azərbaycan rəqslərini hər yerdə qəbul edirlər. Çünki bu, bilirsiniz nədir, bu rəqs belə şeydir ki, onu təcrübə eləmək lazım deyil də. Yəni, baxırlar, xoşuna gəlirlər, əl salırlar, xoşuna gəlmirlər. Harada daha çox əl çalıblar? Ümumiyyətlə, hər yerdə əl çalırlar. Sadəcə yeganə bir dövlətdir ki, Hindistan dövlətdir ki, onlarda əl çalmaq yoxdur. O konsert oynayırsan, deyanırsan, baş əyirsən, əl çalmırlar. Hamısı oturublar, baxırlar. Yəni, bəlli deyil, bəyəndilər, bəyənmədilər. Onu necə bilmirlər? Bəyənirlər, bəyənməklərini bəyənirlər. Ancaq amma heç kəsə demirlər. Əl çalmırlar da, yəni, beləncinə bir onlarda adətən var. Yəni, məsəl üçün, türklərdə belədir ki, konsertdə ən xoşları gəldiyi rəqsləri görsən ki, məsəl üçün, yastıq datırlar, nə bilim, neynilər. Biz qaytağı rəqsini oynayırdıq bir dəfə 82-ci ildə Türkiyədə. Demək, o vaxtı İgitlər rəqsini 4 dəfə təkrarlamışıq. İnanırsınız, 4 dəfə. Yəni, orada o qədər sevirdilər, o yerdə nə var idi, hamısı səhniyə. Gül datırdılar, yastıq datırdılar, hər şey atırdılar. Yəni, bu maraqlı idi. Ancaq İranda belə oldu ki, qismət oldu ki, mən o vaxtı deyirdim ki, başqa bir ansambl işləyirdim, hərbi ansambl idi. Onların xətti ilə bir aylıq, 71-ci ildə İranda qastrol səfərində olduq. Yəni, Tehranda, Xorasanda, İsfahanda, Bəndərabasda, Pəhləvidə bunlarda olduq. Yəni, orada daha çox bizə maraq göstərdi. Nə üçün? Birinci dəfə idi ki, məsəl üçün, çox az vaxtlar olurdu ki, SSR-dən İrana gəlirdilər qastrol səfərinə, beləncinə. Sonra biz orada iki konsert verdik. Teatrudakı var, Tehranda. Orada ən böyük teatrdır. Şah özü, onun öz orada oturacaq lojası var, orada oturur. Konsert qutarandan sonra hamı səhnədə dayandı. Dedi ki, bəs şah yoldaşı ilə gələcək səhnə arxasına. Və gəldi arxa bir-bir, bizdə də böyük saxla bir 78 nəfər iştirakçılar idi. Həm xor idi, həm oynayanlar, həm muzikantlar. Beləncinə gəldi bir-bir hamı ilə görüşdü səhnədə, görüşdü və hamıya da hədiyələr bağışladı beləncinə. Yəni, çox maraq göstərirdilər. Bəli. Yusuf müəllim, siz O Maysev adına məşhur Rusiyada ansambl var. Yəni, O Maysev adına o ansamblidən əməkdaşlığınız çox olubdur. Yəni, 65-ci ildə hələ mən uşaq yəni, zaman olan vaxtlarda o deyirdim ki, müsabiqədə qalib gəlmiş. Sonra 67-ci ildə müsabiqədə qalib gələndə Moskvada Maysevin məktəbindən də o müsabiqədə iştirak eləyirdilər. Ancaq birinci yeri mən qazandım onlarda. Onların da Maysevin də ən yaxın sağ əli olan bir məşqçisi var idi. Qalavanov, İqır Qalavanov var idi. O gəldi, mənə dedi ki, sən gəl Maysev ansamblına. Bəs belə səni görüblər, xoşları gəlirlər. Biz də o vaxtı cavan uşaqlar idi, qaçırdıq ora, bura. Ağlımıza gəlmirdi. İstiqamət verən yox idi bizə məsələn. Çox belə deyirdi. Dedik ki, yaxşı, gələrəm, gələrəm, gələrəm. Bir gün deyilir, yəni, dedik ki, sabahları gələrsiniz. Biz uşaqlarla çıxdıq şəhəri Moskvanı gəldirik də, birinci dəfə gəlmişik, gəldirik. Bir deyək, baxdıq saatı, gördük ki, saat 3-ün yarısıdır. Bizə də deyib ki, saat
üçün yarısı orada olmalısınız. Biz de geldik, geldi Zalçaykovski'ye geldik. Saat 3 idi, gördük ki pilekenle yukarıdan indi gelmez. İğır Mayesev düşür, Qalavanov da arxada. Məni gördü, belə de, haradasan. Mən de deyirəm ki, deyinlə qalxsın yuxarı, baxsın da. Deyir da, yox, qalxın. Biz de İğır Mayesev'in ansamblonun bədii rəhbəri və direktor Yelena Şirbakovanın fikirləri var. Və mən istərdim, indi onu bir dinləyək birlikdə. Приглашение Гидара Алиевича Алиева. Это были последние гастроли, когда мы были в Азербайджане. Это было такое азербайджанское гостеприимство. Но мы его чувствовали всегда раньше, потому что до этих гастролей мы постоянно бывали в Азербайджане. И вот у нас был концерт, и мы встречались с Игорем Александровичем, с Гидаром Алиевичем. Да, видели всех его внуков. И когда у нас было 75-летие ансамбля, это было 5 лет тому назад, я с огромным удовольствием пригласила группу артистов из ансамбля танца Азербайджана, которые приехали, выступили на нашем 75-летии. Мне кажется, что мы тоже их очень хорошо здесь принимали. Я знаю, что страна очень красивая, Баку стал совсем другой город. И, конечно, хотелось бы наше показать искусство вот уже молодому поколению, которое этого не знает, потому что ни одно видео не может заменить настоящий концерт и настоящие эмоции моисеевцев. Bəli, bu yübileyə mən hazırlaşdırdım, təzə rəqs qurdum Rauf Hacivin Azərbaycan süitasını. İlk dəfə biz orada oynadım, özüm də ora solasını oynamışdım. İndiyə nəcim bu rəqs yaşayır? Eldar müəllim, yazdığınız o musiqilərin sırasında ən sevdiyiniz hansıdır? Mən açığı deyim, mən xoş deyirəm. Düzdür yazıram, solni rəqslərdə yazıram, amma ki, daha çox mənim sevdiyim kütləvi rəqslərdir. Yəni ki, nə qədər çox olsun, yəni ki, insan yəni ki, səhnədə. Hərəsinin öz funksiyası var səhnədə. Görürsən ki, böyük bir ansambldur, rəqqaslardan ibarət. Həm oğlandı, həm qızdı. Çox oldu. Hərəsi öz funksiyasını oynayır. Salistlər görürsən ki, öz rəqsini oynayırlar. Yəni, elə bir musiqi yazmaqdır ki, yəni, bunlar üçün ki, yəni ki, bunların hər birini ayrı-ayrı hərəsinin öz məldə hərəkətlərini göstərməyorsun. Düzdür, daha çox baletmeisterdən, rəqqasların özündən asılıdır o şey. Amma bir qıraqdan baxanda bir bəstəkar gözü ilə, bir dillə, belə də tamuşaçı gözü ilə baxanda mən daha çox kütləni xoşlayıram, kütləvi rəqsləri. Mən 2000-in əvvəllərində gələndə, deməli, bu Tarana xan, Apa xan, bunlarla işləməyə başlayandan o vaxtdan bu günə qədər bir barıcı mənə deyişiblər. Həm xasiyyətimi, həm yaracılıq yönümü. Mən nəsə bir sən ayrı cürə varılmışam bu rəqs musiqisində, bir sən özümdən asılı olmayaraq. Nə yazıram? Yoxsa ki, adi lirik musiqi yazanda da başlayıram orada nəsə rəqsə uyğun bir şey axtarıb tapmaq. Bundan rəqs olar yoxsa yox? Olar ya, yox. Çünki biri sən musiqini bir dinləyirsən, bir dəfə musiqiyə baxırsan. Baxanda, yəni ki, o hərəkətlər olmalıdır. Onun ancaq rəqqaslar göstərək. Eldar müəllim, siz elə dediniz ki, mən kütləvi rəqsləri çox sevirəm. Qılınçlarla rəqs bizdə var. Və elə mən də istəyərdim ki, indi elə baxaq siz demişkən. Deyirsiniz, bir var dinləyirsən, bir də baxırsan.
Bu rəqsi deyəsən, quruluşunu siz vermişsiniz də. Bəli, mən vermişəm. Belə oldu ki, Afaq xanım, Eldar müəllim o musiqini verəndə Afaq xanıma ki, bir qılınc rəqsi qurulsun. Afaq xanımla danışdıq ki, bir yerdə bu rəqsi quraq. Sonra belə oldu ki, Afaq xanımın yanına qonaq gəldi, onlar oturdu. Mənə dedi ki, rəqsin şəkillərini düzəld və sonra gələk hərəkətləri bir yerdə verərik. Bunlar bir saat yarım orada söhbət elədilər. Mən də bu rəqsi qurdum. Artıq qurdunuz bir saat. Qurdum, hazır elədim. Sonra Afaq xanım çıxdı, dedi ki, gəl başlayaq da, bəs nəyə? Dedim ki, daha rəqs hazırdır. Dedi, gəl oturaq, baxaq. Baxdı, belədi. Çox gözəl. Bəs hər şey qarşısındadır. Ama gözəl də alınıb doğrudan da. Vaxt elə opera və balet teatrının solisti olmuş əməkdar artist Qulam Poladxanov hal-hazırda Moskvada Ruski baletin repetitoru olan, onun da fikirləri var. Gəlin indi onu izləyək. Если говорить об азербайджанском танце, хочется, конечно, выделить женский танец и мужской танец. Если говорить о женском танце, конечно, это грация, это красота, это пластика, это изысканность, это изящество. Если говорить о мужском танце, то, безусловно, это сила, это техника, это темперамент, эмоции, характер, мощь. И если их соединить воедино, женский и мужской танец, то я бы, наверное, сказал, что это дыхание и душа Азербайджана. Я хотел бы признаться в своей любви к ансамблю танца и с уверенностью сказать, что ансамбль танца – это гордость нашей республики, это визитная карточка Азербайджана. И это тот коллектив, который представляет наше искусство во всем мире. Я являюсь азербайджанцем, что у меня потрясающая школа, которую я получил в Баку, потрясающее образование. И я счастлив, что я бакинец и несу наше искусство и здесь, в России. Gastrol səfərlərindən bəhlər danışdıq. Sizin yadınızda hansı ölkə qaldı? O Hindistan mənim üçün çox maraqlı idi. Əl çalmırdılar. Sizin hara yadınızda qaldı? Hansı ölkə? Öz dovaqları. Demək, 51-də mən Berlinə sonra Moskva məni çağırdı. Getdim Albaniya. Bax, o qaldı yadımda. Oranın da prezidenti Ənvər Xoca idi. Odessa, Qaradəniz, Mərmər, İgey, İyoni, Adratik dənizindən getdikcə. Elə Krey, böyük, Veliki Piotr Kreyser, bilirsiniz, bu səhət dünyada bir dənədir. Elə gəlmişək, orada balaca sipahotda gəlib aparırlar. Orada səhriyə olmaz, çünki dərindir. Bir də gedim, Köroğlu virtirası çalınır. O da Albaniya ara, Köroğlu virtirası ara. Mən də 3 aydır xaricdəyəm, kövrəldim. Dedilər, hələ bir Azərbaycan qadını eşidib gəlirsən, bəs Pristindədir. O da bizim Bəsti Bagirova, keçmiş sosial qəhrəmanı. Dedilər, nişə alırsan? Dedim, sevinirəm ki, bunu eşidirəm. Nə demək istəyirəm? Bax, orada qaldı tarix. Mən 3 aydan sonra kör oldum. Hələ dedim, mən Bakıdayam. Bilirsiniz, bu böyük səfərdir. Ora göndərmək, elə Albaniyada bir Rəşid Beybitov oldu, bir Rozu Cəlilovu. 50-ci ildə Rəşid, 51-də mən oldum. Demək isəm, bax, o səfər. Sonra Həbəşistana getdim. Həbəşistanda 11 dənə Moskvanın sənətkarlarla gedirdim, deyim belə. Görünəcə idi, rəqslərini saldılar notaya. Notana rəqs oynayırdım. Efiopiya adına qızıl medal aldım. Efiopiyanın qızıl, 25-lik qızıl medalını aldım. O yadımdadır. Gastrol səfərləri vaxtında çox qeyri-adi hadisələr də baş verirdi da, yəqin ki. Olub mu? Buyurun, Cəmilə xanım. Buyurun. Biz Yemənə getmişdik, Afaq xanım, mən, Nəriman bizdə vardı, Zahid də. 4 nəfər getmişdik, 82-ci ildə. Biz ora getməmişdən qabaq, əvvəl çox güclü yağışlar keçmişdi. Sonra bir səhnə də qurulmuşdu küçədə, səhnə, açıq küçədə. İnanın, Yusif bilir, o saat güldü. Səhnə də belə yuxarıda qurulmuşdu. Biz də oynayanda, bizdə bir dənə rəqs var, Dağlar Gözəli.
Nəriman, Zahid və mən oynayıq. Biz indi Zahid hərəkət eləyəndə, bilmirəm, indi eşitsə məni bəlkəm də öldürər ki, mən belə açıqladım onu. Hərəkət eləyəndə, təksirlər vuranda ayağı getdi, səhnə deşildi. O da yıxıldı, tamam keçdi səhnənin içinə, bura kimi. İnanırsınız, indi biz özümüzü itirmişik, o gülməyi tutub, mən özümü saxlaya bilmirəm. Nəriman da orada oynayır, hərəkət edir, bu da yazıq çapalayır, ayaqlar orada. Tamaşaçı da görür ki, ayaqlar belə-belə aşağıda gedir. Hamı gülür, heç kimi heç nə deyə bilmir, kömək elə bilmir. Biz də oynayır, indi axırda. Nəriman mən onur, mən onu. Bu da baxır, mən baxıram, oynaya ona baxır. O da yazıq orada çapalıyır. Axır bir dər çıxdı. Bir dənə rəqsin axırını bir dənə nöqtə verdi. Nöqtəni qoydu, əsas odur. Çox gülməli idi. Sonra Zeynəb xanlar da bizimə getmişdi. Ondan sonra onun çıxışı idi. İndi mən qaçıram səhnənin arxasına, gülmək mənə tutub saxlayıb özümü bilmirəm. Deyim ki, Zeynəb xanım, özüm də gülmək. Zeynəb xanım, deyir, ay qız, bu nədir belə, nə olub, niyə gülür? Deyim, Zeynəb, orada deşiyi var sənin ortasında, asla olun, yıxıla bilərsiniz. Biz Kitaya getdik 20 günlük və səhnə arxasında bizə dedilər ki, məşqlarında ki, sağa çıxmaq olmaz, sadəcə orada yer yoxdur o biri tərəfə keçmək, sola çıxarsınız. Biz də Cəngi Üzeyir Qırcıyoğun rəqsi ifa edirik. Solğanı ifa edəndən sonra mən pakon edirəm. Unutdum ki, sağa olmaz getmək, sola getmək lazımdır. Mən də sağa qaçdım. Birdən sağa qaçanda başa düşdüm ki, mən necə o tərəfə keçəcəm və 3 dəqiqədən sonra ikinci rəqsim gedir. Gördüm, Afaq xanımın süfəti belə eləyir, özündən vırır, ayaqlarından vırır. Yusif müəllim dayanır belə eləyir, amma şokdadır ki, mən necə ora keçəcəm. Səhnəndə də kamerna orkestr Teymur Gökçəyev, onlar da musiqini çalırlar. Mən də fikirləşdim, neyinim, əlimi qaldırdım yuxarı və səhnə ilə qaçdım o biri tərəf. Bir çıxdım, ikinci nömrəni oynadım, üçüncü nömrəni oynadım, dördüncü nömrədə yenə də unutdum ki, sağa getmək olmaz, sola getmək lazımdır. Birdən gördüm, Afaq xanım deyir ki, tez səhniyə çıx, muqam çıxdı, finaldır, konsert bitirilir. Mən səhniyə çıxmışam, görəm, aqası 5-ci nömrə gedir, mən də səhnədə deyanıram ortada, bunlar da başlayırlar muqam oxumağa, mən yenə də səhnədə tək deyanıram. Deyirəm, indi neyini, may Allah, necə çıxım? Başladım səhnədən belə çıxmağa, belə-belə çıxdım arxasında. Sonra nazir gəldi səhnənin arxasında, deyir ki, maşallah Tərənə xanım, nə qədər rəqslər oynadın, muğamda da oynadın, klasik kasərdə də oynadın. Belə inanırsınız ki, konsertlərdə çox şeylər olub, musiqi də deyana bilər, ixla da bilərsən. Ona görə peşəkar və profesional mütləq çıxış tapmalıdır. Saat 11-də məşqli, axşam da konsert, mən bilirəm ki, Əbülfəz müəllim də gəlməlidir. Tacikistanın da prezidenti olmalıdır konsertdə. İnaz səhnəyə çıxdım, bilmirəm, ələ bil məni götürdülər, qaldırdılar, çırptılar yerə. Əlim sındı. Mən əlimi sındırdım, mən yıxılan kimi mən bildim ki, sındırmışım. Hamıya dedim ki, hamısı yıxılışda, dedim ki, mən əlimi sındırmışım. Apardılar, rengen elədilər ki, əlimi sındı, gipsa qoydular. İndi axşam konsert, Köroğlu rəqsi, Üzeyir Həcibəyin rəqsi, solasını mən oynamalıyım. Dedim ki, yox, sökün gipsi. Gipsi söktülər. Mənə Novaykin blokadasını elədilər. İnanırsınız, indi orada gülmək lazımdır, mimika lazımdır. İndi mən ağrıdan dura bilmirəm. İndi mən oynayırım, vələyirəm. Özüm burada qışqırıram. Amma tamaşaçı hiss eləmir. Bu bilək sınmışdı, inanırsınız. Amma bütün rəqs biləklərlə işləyirsən. Gülə-gülə ağlayırdım. Konsert qutaran kimi yenə də gipsi saldılar. Gipsinə gəldim Bakıya. Milli rəqslərin inkişafı ilə siz bugün özünüz, sənətkarlar, razısınızmı? Bilir, mən yenə də deyim ki, razıyıq. Razıyıq nəyə görə? Razıyıq ki, bizim böyük məktəbimiz var. Biz diyanmırıq. Biz inkişaf edirik. Biz yeni nəfəslə, yeni güclə, cavanlar Gül Məmməd kimi, tanımış əməkdar artistlər, indi akademiyada dərs verirlər. Yusif müəllimin hər il azı 20 nəfər tələbəsi buraxılır akademiyadan. Mən demirəm, 20 nəfər profesional ya super oynayanlar, amma gözəl müəllimlər, gözəl rəqsinin tarixini, rəqsinin o yeni, əvvəldən birinci addımlarını bilənlər.
Cavanlar öz sözünü də desinlər ki, indi onlar akademiyada yeni proqramlar, yeni kitablar, yeni, bilirsiniz, hər şey yeni. Onlar demək ki, bizim hörmətli prezidentimiz akademiyanı açanda biz rəqsə yeni addımlarla, yeni nəfəslə gəldik ora işləməyə. Ümidəm ki, bizim gücümüz çoxdur. Baxmayaraq ki, rəqs sənəti çox çətin bir sənətdir, olduqca çətin bir sənətdir, qısa bir sənətdir. Səhnə gözəllik, səhnə cavanlıq. Fərhan, qısa deyil. Səhnə ömrü qısadır, belə deyək. Amma siz yenə fəaliyyətdəsiniz. Amma biz indi baxırıq, görürük ki, necə gözəl gələcəyimiz var. Biz çalışacaq öz tərəfimdən ki, yeni Cəminə Bayramov olsun, yeni Roza xanım Cəlilov olsun, yeni Afaq xanım olsun. Nəyə görə biz deməliyik ki, bugün biz inşaf eləmirik, biz inşaf eləyirik. Biz olacaq və gələcəyimiz rəqsdə çox parlaqdır. Siz gəncləri dediniz deyə, o gənclərə də sual vermək istəyirdi ki, o əzm və o istək varmı? Əlbəttə, Tənə xanımın qeyd etdiyi kimi, bugün hər il oradan 20-30 tələbə buraxılır. Onlardan hamısı da yəni peşəkar səviyyəyə gəlib çıxmasa da ən azından 3-4-ü bugün dövlət rəqs ansamla, mahnı və rəqs ansamla, opera balet teatrına dəvət alırlar. Yəni bu artıq şey, bu nailiyyət qazanmaqdır ki, hər il biz 10-8 tələbə bu qurumlara göndərə bilirik. Əlbəttə Yusif müəllim verir bugün orada quruluşları milli rəqs üzünə. Yusif müəllimin tələbələrdir. Mən özüm şəxsən Yusif müəllimin tələbəsi olmuşam. O məktəbi bitirmişəm. Bugün proqramlar hazırlanır. Milli rəqs əsasında, onun inkişafı və formalaşması əsasında proqramlar hazırlanır. Tərana Muradova, Yusif Qasumov, Sənan Hüseynli tərəfindən bu proqramlar hazırlanır. Və bugün sizin verilişinizdə də auditoriyada oturan tələbələrimiz ki var, akademiyadan gəliblər. Onlar da yəni şahiddir. Davamçılar var. Əlbəttə, onlar da bu cür gözəl davam eləyənlər var. Tarixi canlı eşidən insanlar ki, xoşbəxtdirlər ki, bu cür gözəl. Biz çalışırıq, çalışacağıq ki, hər şey yaxşı olsun. Olmaz, bilirsiniz, nəsə alınmayanda insan mütləq güclü olmalıdır ki, bu şeyləri aradan götürsün ki, hər şey gözəl olsun. Roza xanım, gənclərimizə nə tövsiyəniz var? Bir yaxşı sual verdirə ki, rəqslər. Lirik rəqslərimiz yoxdur. Tirməşal rəqs qurulmuşdu. Yoxdur. Tirməşal bilirsiniz nədir də? Keçmiş nənələrimizin toy örpəyidir. Yadımdan çıxmaz. Əlbaba Abdullar Tirməşal rəqs qurdu. Onun paltarını esinə verdi Topçubaşma yoldaşı. Reyhanla Topçubaşma. Özü rəqs oynurdum mən. Nənəm aşıq oxuyur. Bu bizim simamızdır. Tapdırıb, tapdır, eləsin. Bir dəfə, iki dəfə. Lirika. Lirik rəqslər çox olsun. O Tirməşal haqqında qazet yazıldı. Demək, mən onu oynayırdım. Tamaşaya bildirirdi ki, mənim nənələrim zər Tirməşalı var ki, toylarda geyinirlər. Ən kasıbın da Tirməşalı olurdu. Onu vermiş Reyhana Topçubaşıva, rəssamıdır. Bizim məhrum Topçubaşımın zəvcəsi. Onu mən Kitayda oynasa gəldim, ad aldım. Rəqsə girə. O day day ram, day ray ray ram, buna day ray ray ram, ram da da. Bu bizim simamızdır. Məni birisi təsir edir ki, Əminə getdi. Əlbaba getdi. Mən də yaşa dolmuşam. Bəs haçan deyəcəklər ki, lirik davay? Deyərlər inşallah. Deyərlər eşidirlər yəqin ki, sizi. Tələbələr də eşidirlər. Yox, deyərlər yox. Mən imin məktəb İndisə uçilişədə narodnıq var, narodnıq tarıb. Balitik tarım, amma oynayır. Klasik yoxdur onda. Narod, naçit istedatlar oynayır. Sən deyiləncəyir. Mən klasikanı bitirmişəm. Bu klasikadır. Mən də klasikam. Nə deməyəsə, sihir klasikə, narodnıq o, heç ki, istedat ayrı şeydir. Lirika. Mən lirika.
sonunda istərdim ki, qısa olaraq deyəsiz ki, Azərbaycan milli rəqsi nədir? Bax, bu bir cümlə ilə də deyə bilərsiniz. Milli rəqsi ruhdur, insana ruh verir. Sağlamlıqdır. Bəli, sağlamlıqdır, can sağlığıdır. Budur hamısı rəqs. Mən hamıya deyirəm ki, mən yenədən doğulsam, yenə də rəqs eləyərdim. Çünki o qədər mən sevirəm bu rəqsi. Təşəkkür edirəm. Rəqs həqiqətən həyatdır. İnsan yiyələndiyi sənəti həqiqətən qəlbdən sevməlidir. Əgər sevirsə, onun zirvəsinə uzala bilər. Duyğulardan yaranan hissiyatdır. Ruh hiss eləyirsən, hiss eləyəndə rəqs eləyirsən. Bax, budur. Təşəkkür edirik hər birinizə. Bugün vaxtınız, vaxt tapıb studiya gəldiyiniz üçün bu rəqsimizi, bizim gözəl tariximizi, ruhumuzu, mədəniyyətimizi yaşatdığınız üçün uğurlar. Bu milli dəyərlərimizi qoruduğunuza görə ən əsasından Roza xanım, sizə təşəkkür edirəm və bütün gələcək nəslə arzum budur ki, biri-birimizə ötürülən bu sənəd daim olsun, ölməz olsun, inkişafda olsun. Görüş yerində görüşənə dək, əziz tamaşaçılar.